Məktəbə getdiyim günlər olaydı, sıxıla, sıxıla bir qara gözlə o söhbət etdiyim günlər olaydı, fikrim haralarda gəzdirir məni, hər kəsin ilk yurdu əzəl məskəni, Qazaxdan keçəndə dağ kəsə məni, hay Qazaxdan keçəndə dağ kəsə məni, yer kimi öhdüyüm günlər olaydı sənə nənə. Hüseyin nələr gətirir yada, Hüseyin Arif nələr gətirir yada, gözümün ışığı yastafada, yenicə 14-ü yenicə 14-ü qoyub arxada, 15-ə keçdim günlər olaydı, damanın həsrətini yollarına sərim mən, qoylanaram yollarına gəlim mən, həsrətini yollarına sərim mən, qoylanaram yollarına Yeah.
qalıb könlümə məlhəm idi mən sözlərindən bir xoş gülüşlərimə qaralıb könlümə məlhəm Yardım.